Hər birinizi Rəbbin lütfü ilə salamlayıram, əziz bacılar və qardaşlar. Bizi dinləyən hər kəsə Rəbbin lütfü, sülhü olsun. Bugün sizinlə bölüşəcəyim mövzu müqəddəs kitabdan ardıcıl etdiyim mövzudur. 1-ci Şamuel kitabından olacaq. 1-ci Şamuel kitabı 16-cı fəsil 14-cü ayədən və 23-cü ayə qədər və kimin müqəddəs kitabları var, açıb izləyə bilər. Və biz bu əslində biraz daha ağır yerlərdir. İstərdim o yerlərin bir hissəsini sizlər üçün oxuyum. Demək, 1-ci Şamuel 16-cı fəsil 14-cü ayədən. Rəbbin ruhu Şauldan ayrılandan sonra Rəbbin izni ilə şər bir ruh ona əzab verirdi. Şaulun əyanları ona belə dedi: Budur, İndi Allahın izni ilə şər bir ruh sənə əziyyət verir. Amin. Və biz görürük ki, Şaulun həyatının ən ağır günləri, haradan gələn və indi hara gedən insan. Ümumiyyətlə, Əhd-i-Ətiqdə, Tövratda Allahın müqəddəs ruhu, Allahın ruhu insanın müəyyən bir vaxt üçün və konkret xidmətlər yerinə yetiriləndə gəlirdi. Və onda yaşayırdı. Məsəl üçün, padşahlıq edəndə, peyğəmbərlik edəndə və ya məhkəmədə olanda, məhkəmə edəndə. Şaulda da belə olmuşdu. O təzə padşah seçiləndə Allahın ruhu onun üzərinə indi. O, Allahın xalqına görə qısqanc olur və Allahın xalqını qorumaq üçün hər şeyi edirdi. Başqa padşahlardan qoruyurdu xalqı. Bir yerə yığır və onları idarə edirdi. Amma illər keçdi. O vəzifədən möhkəmləndikcə ürəyi pisliyə tərəf dəyişilməyə başladı. Və Allahda qalıb, Allahda böyümək və kök salmaq əvəzinə əksi baş verdi. İllər keçdikcə Allahı yaxşı tanımaq əvəzinə elə yaşayırdı ki, elə bil ki, heç vaxt Allahı tanımayıb. Bəzən insanlar İsa Məsihə iman edir, illərlə Məsihdə imanda qalır, amma biz görürük ki, əslində o imanda kök salmayıb. Onun əvəzinə sanki geriyə gedir. Və yaxud imanda kök salmaq əvəzinə necə var, elə də qalır. Baxırsan, insan 5-6 il və bəlkə də uzun illər imanlıdır, Məsihin ardınca gedir, amma həyat tərzi dəyişməyib. Həyat tərzi necə var, elə də qalıb. Paul Filiplilərə məktub 3-cü fəsil 17-ci ayədən 20-ci ayədə çox dərin fikirlər bölüşür. Qardaşlar, hamınız birlikdən, məndən nümunə götürün. Və sizə göstərdiyim nümunəyə uyğun həyat sürənlərə diqqətlə baxın. Sizə dəfələrlə söylədiyim kimi, indi də göz yaşları içində təkrar deyirəm. Təsəvvür edirsiniz. Bir çoxları Məsihin çarmıxına düşmən olaraq həyat sürür. Onların sonu həlakdır. Onların Allahı qarınlarıdır. Öz rüsvayçılıqları ilə fəxr edir, yalnız dünyəvi şeylər barədə düşünürlər. Bizsə səma vətəndaşlarıyıq və oradan xilaskar olan Rəbb İsa Məsihi həvəslə gözləyirik. Paul bəzilərinin həyatını görür və onların dünyavi yaşayışını görür və bu şeyləri deyir. O deyir ki, onlar Məsihdədir güya, amma düşmən kimi yaşayırlar Məsihin çarmıxına. Onların düşündükləri ancaq yeyib içmək, qarındır. Onların düşündükləri ancaq dünyavi şeylərdir.
dünyanın istədiyidir. Və müqəddəs kitabda gözəl bir fikir var. Deyir, dünya ilə dostluq Allaha qarşı düşmənçilikdir. Maraqlısı orasıdır ki, Paul deyir ki, mənim həyatımı nümunə də götürün. Mən yaşadığım kimi yaşayın. Və bilirsiniz, bunu demək asan iş deyil. Onda belə çıxır ki, Paulda nöqsan yox idi. O, nöqsansız bir həyat yaşayırdı. Bilirsiniz, 1. Timoteyə məktubda kilsə xidmətçisinin ilk xarakteristikasında keçən söz nöqsansız sözüdür. Bizim üçün vacibdir ki, Məsihə bənzər həyat sürən insanların həyatına baxaq və bundan nümunə götürək. Şaulun həyatı artıq yaxşı nümunə götürüləcək vəziyyətdə deyildi. O, 2 dəfə Allahın əmrini pozur, o özünə gedir abidə qoyur. Bilirsiniz, qədim dövrdə padşahlar, indiki tarix araşdıranlar o padşahlar haqqında necə informasiya tapır? Onlar özləri üçün abidə qoyurdu. Və o öz qələbələrini, o padşahlar öz şöhrətlərini, böyüklüklərini, nə qədər güclü, qüdrətli olduqlarını o abidədə yazıb qoyurdular. Və Şaul da o xalqlardan götürdüyünü özü tətbiq edirdi. O, bunu bütpərəstlərdən öyrənib tətbiq edirdi. Bilirsiniz, bu abidə vasitəsilə o Allahı izzətləndirmirdi. Bu abidə vasitəsilə o özünü yüksəldirdi. Bu isə günahın əlavə olunan bir günah idi. O, şöhrətlənmək istəyirdi. Özünü yüksəltmək istəyirdi. Bu isə çox dəhşətli günahlardan biridir. O, bu günahlarını görmək əvəzinə əksini edib özünə hər zaman bəraət qazandırırdı. Və belə bir sual yaranır. Belə bir şəxsdə Allahın ruhu qala bilərdimi? Belə bir şəxsdə Allahın ruhu yaşaya bilərdimi? Əzizlərim, bizim həyatımızın amalı, məqsədi özümüzü deyil, Allahı şərəfləndirmək və izzətləndirmək olmalıdır. Biz günaha münasibətdə ciddi olmalıyıq. Şaul ciddi baxmırdı günaha. O, Allaha və onun sözlərinə itaət etməyə barmaq arası baxırdı. Biz Allahın sözünü sadəcə oxuyan deyil, dinləyən, icra edən olmalıyıq. Və görürük, bundan sonra Allahın ruhu onu tərk edir, avtomatik olaraq Rəbbin izni ilə şər ruh ona əziyyət verir. Və bilirsiniz, şər ruh Allahın izin verməsi və ona əziyyət verməsi nə dair bəzi ilahiyyətçilərin fikirləri var. Bəziləri deyir ki, bu, belə bir xəstəlik var, manik-depressiv psixozun tipik nümunəsidir. Çünki o düşünürdü ki, kimsələr onu təqib edir. Padşahlıqdan qovmaq istəyir. Dərin depressiya dövrü yaşayırdı. Səbəbsiz qəzəblənmələr olurdu. Və biz görürük müqəddəs kitabda sonra görəcəyik ki, hətta o, oğlu Yonatanı belə öldürmək istəyirdi. Daxili ruh pozğunluğu, səbəbsiz qorxu, narahatlıq, paranoya, vicdan əzabı və narahatlıq var idi. Çünki Allahın ruhu onu tərk etmişdi. Və biz görürük ki, Allah izin verir. Biz düşünə bilərik ki, bu düz deyil. Allah niyə şər ruha icazə verir? Allahın ruhu ondan çəkilir və padşah kimi rədd olunur. Şaul indi Allahsız hərəkət edirdi. Bu ifadə ilk baxışda
bizə mərhəmətli Tanrının, Allahın anlayışına zid görünə bilər. Lakin bilirsiniz, Yahudi düşüncəsində haradakı Tanrı hər şeyi özü idarə edir və suveren Allahdır. Tanrı tərəfindən icazə verilmiş bəlalar və ya pis ruhların təsiri belə Rəbdən gələn kimi təsvir olunur. Tanrı bəzən pis ruhların fəaliyyətini öz məhkəməsini edəndə, cəza və tərbiyə kimi işlərini edəndə istifadə edir. Matthew Henry yaxşı deyir, Allahın Şaul üçün məhkəməsi bu idi. Şər ruh. Çünki Allah öz müdafiəsini ondan çəkir və istər-istəməz şeytana bu yol açır. Əslində, əzizlərim, ona görə Rəbbə minnətdar olmalıyıq ki, o bugün bizi şeytanın fiziki hücumlarından qoruyur. Həyatımızın bir çox anlarında Rəbb tərəfimizi tutmasaydı, bizi şeytan parça-parça edib pis günə qoyardı. Bəzən şeytan bunu insanlar vasitəsilə də edir. Məzmur 124-də çox gözəl fikirlər var. Deyir, indi İsrail söyləsin, Rəbb tərəfimizi saxlamasaydı, bizə qarşı insanlar qalxarkən, Rəbb tərəfimizi saxlamasaydı, bizə qarşı qəzəblərindən yanarkən, bizi diri-diri udardılar. Sular bizi yuyub aparardı. Sellər üstümüzü basardı. Azğın sular üstümüzü basardı. Alqış olsun Rəbbə, o bizi onların dişlərinə ov etmədi. Həqiqətən bu belədir. Bilirsiniz, Allah pis deyil, Allah zalım deyil. Amma bu o deməkdir ki, Allahdan uzaqlaşmaq və ondan ayrılmaq dağıntı və məhv gətirir. Bilirsiniz, bu avtomatik belə olur. Çünki Allahın ruhu ondan ayrılır və ürək artıq boşdur. Bir həqiqətə əmin olun ki, mütləq kimsə ürəkdə yaşamalıdır. Ürək boş qala bilməz. Bunu İsa Məsih deyir. Matta müjdəsi 12-ci fəsildə. Deyir, natəmiz ruh adamdan çıxdıqdan sonra quraq yerlərdə dolaşır. Rahatlıq axtarır, lakin tapmaz. O zaman deyər, çıxdığım evə dönüm. Evə qaydanda onu boş, süpürülmüş və səliqə səhman içində görər. Bu vaxt o gedib, özündən daha betər 7 başqa ruhu özü ilə gətirər. Onlar da oraya girib məskunlaşar. Onda bu adamın axırı əvvəlkindən də pis olar. Bu pis nəslin başına da belə iş gələcək. Bu misalı İsa Məsih çəkir. O evdən danışmır. O səliqə səhmana salınmış bir otaqdan danışmır. İsa Məsih insan ürəyindən danışır. Ürək elə bir yerdir ki, orada nələr və kimsələr yaşayır, onu idarə edir. Mütləq ürəkdə kimsə yaşamalıdır. Şaulda artıq Allahın ruhu olmadığına görə pis ruh ona əziyyət verməyə başlayır. Əslində sual budur. Mənim ürəyimdə bugün kim yaşayır? Sən illərlə, mən illərlə kilsəyə, toplantıya gələ bilərəm. İllərlə özümü elə göstərə bilərəm ki, mən Məsihi sevirəm. Amma ümumiyyətlə, çevrilib öz ürəyimə baxanda özümə sual verməliyəm ki, nələr və kimlər mənim həyatıma yön verir? Mən nədən ibarətəm? Nədir məni aparan? Nədir məni yönləndirən? Nədir mənə istiqamət verən? Günlük həyatıma baxanda əslində mən bunu görə bilərəm. Mən günlük həyatıma, həftəlik həyatıma baxanda görə bilərəm məni kim idarə edir. Və biz görürük ki, sonra nə yazılıb? Budur, indi Allahın izni ilə şər bir ruh sənə əziyyət verir. Ey ağamız, qarşında olan qullarına əmr et ki,
yaxşı cəng çalan bir adam axtarsınlar. Allahın izni ilə şərru sənin üstünə gələn zaman o lira çalar, sən də ruhlanarsan. Şaul əyanlarına dedi, elə isə mənim üçün yaxşı cəng çalan bir adam tapıb yanıma gətirin. Və bu vəziyyəti dərk edir əyanları və ona məsləhət verirlər. O yaxşı bir musiqi gətirin və ifa edin ki, Saul sakitləşsin və ruhlansın. Bilirsiniz, qədim yaxın şərqdə musiqi, xüsusən lira və cənglə çalınan musiqi sakitləşdirici, ruhani bir təsirə malik idi. Və sakitləşdirici musiqi ruhi əziyyətləri düzəltmək üçün istifadə edilirdi. Musiqi Şaulun içindəki təlatümü sakitləşdirmək üçün bir vasitə kimi görülür. Bilirsiniz, bu Davudun xidməti idi. Bəzən Allah sadə şeylərlə təsəlli və ruhani dəstək verir insana. Və bunu istifadə edir. Bilirsiniz, bəlkə bunu hər birimiz görmüşük. İllərlə bu həqiqətin şahidi olmuşam. İndi deyəcəyim həqiqəti siz də bunu dərk edəcəksiniz. Və çox vaxt kilsəyə gələn insanlar orada olan atmosferə görə oradadır. Orada olan ruhani atmosferə görə oradadır. Bəziləri var ki, mən şəxsən öz təcrübəmdən görmüşəm. Onlar kilsəyə sadəcə gəlir ki, oradakı musiqi, oradakı ilahilər, xüsusən musiqi deyəndə ilahiləri nəzərdə tuturam. Orada Allahı izzətləndirilən ilahilər onları sakitləşdirir. Onları bu dünyanın bir çox stresindən, problemindən, çətinliyindən ayırır və onlar orada dinclik və rahatlıq tapırlar. Və onlar illərlə gələ bilər kilsəyə, amma heç vaxt iman etməyə bilərlər. Onlar sakitlik tapıb otururlar. Amma bu sakitlik, bu rahatlıq qısa müddətlidir, düzdür, amma var. Amma heyif ki, belə insanlar İsa Məsihin kimliyinə, şəxsiyyətinə baxıb iman etmirlər. Ürəklərini İsa Məsihə vermirlər. Onlar sadəcə gəlirlər, gedirlər ki, sakitlik tapsınlar. Heyif ki, onlar iman etmirlər. Amma bu reallıqdır. Biz bunun şahidi oluruq. Və gənc əyanlarından, 18-ci ayda gənc əyanlarından biri cavab verdi. Mən görmüşəm ki, Betlehemli Yesseyin oğlu yaxşı cəng çalır. O, igid, cəsur, döyüşçü, müdrikliklə danışan, yaraşıqlı bir oğlandır və Rəbb onunladır. Və biz görürük ki, Yesseyin yanına adamlar göndərir, Şaul və oğlu Davudu onun yanına gətirirlər. Və biz görürük ki, burada Davudun xarakteri haqda danışılır. Və görün özdə nə yazılıb ha? Şaul Yesseyin yanına qasidlər göndərib dedi, qoyun otaran oğlun Davudu mənim yanıma göndər. Qoyun otaran. Bunu vurğulayır xüsusi qabaqda. Qoyun otaran oğul, çobanı. Və amma Davudun xarakterinə baxın. Davud çoban idi. Amma Davudda 3 vacib şey var idi. Cəsur, müdrik və igid. Şaulun fiziki gözəlliyi və yaraşığı var idi. Başlayanda. Və başqa xalqlarda olan kimi padşah idi. Bilirsiniz, başqa xalqların padşah düşüncəsi bu idi. Hündür, yaraşıqlı, görünüşü gözəl, hamı baxanda belə hayıl-mayıl olan bir padşah. Və biz görürük ki, İsrail xalqı da özünə belə padşah istəyir. Başqa xalqlarda olan kimi. Bilirsiniz, başqa xalqların düşüncə tərzi xalqın həyatına girmişdi, sirayət etmişdi. Başqa xalqların yaşayış tərzi xalqa daxil olmuşdu və onlar ona görə belə padşah istəyirdilər.
Onlar Allah kimi baxmırdı. Yəni dünya padşahı necədir? Biz də elə istəyirik. Amma Allahın seçdiyi padşahın ürəyi gözəl idi və fərqli idi. Həyatımızda öz gözümüzlə deyil, Allahın gözü ilə baxsaq, tam fərqli yaşayarıq. Və biz görürük, Davud cəsur, qabiliyyətli, ləyaqətli idi. Davud igid, döyüşçü, qorxusuz mərd idi. Davud müdrikliklə danışan, diqqətlə qulaq asan, anlayan, nəzər yetirən, qayğı göstərən insan idi. Bütün bunlara baxanda bir anlıq düşünürəm ki, biz də öz daxili keyfiyyətlərimiz üzərində işləməliyik. Özümüzü inkişaf etdirməliyik. 10 ildir mən imanlı olub, hələ də qəzəbli yaşayıramsa, deməli mən öz üzərimdə işləmirəm. 10 ildir mən özümə imanlı deyib, hələ də yalan danışıramsa, demək mən öz üzərimdə işləmirəm. Qorxuramsa, nifrət edirəmsə, söyürəmsə, dalaşqanamsa, başqalarını təhqir edib alçaldıramsa, mən demək həyatımda işləmirəm. Və bu Davudun daxili keyfiyyəti idi. Amma ən əsası bilirsiniz nə idi? Rəbb onunla idi. Yenidən Rəbbin ruhu sanki Davud vasitəsilə saraya gəlir. Rəbb hər şeydə Davudu dəstəkləyir və onu aparır və yönəldir. Rəbbin ruhu səninlə və mənimlə olması əslində ən gözəl hədiyyədir. Müqəddəs ruh bizimlə olması ən gözəl bəxşişdir. Həvarların işlərində Peter deyir, tövbə edin, hamınız İsa Məsihin adı ilə vəftiz olun, onda günahlarınız bağışlanacaq və bəxşiş olaraq müqəddəs ruhu alacaqsınız. Biz bir daha bəxtəvərik. İsa Məsihə imanla müqəddəs ruhu bəxşiş kimi almışıq. Və bu bizə hədiyyə kimi verilmişdir. Davud saraya gəlməsi artıq Allahın planının yavaş-yavaş həyata keçməsini göstərirdi. Amma bilirsiniz, burada daha bir həqiqət gizlənir. Allah həm ədalətlidir, həm mərhəmətlidir. Həm müqəddəsdir, həm sevgidir. Sevgi Allah deyil, Allah sevgidir. Görün, 23-cü ayədə nə yazılıb? Hər dəfə Allahın izni ilə Şaula şər ruh gələn zaman Davud lirasını götürüb çalar, Saul sakitləşər, yaxşı olar və şər ruh ondan ayrılardı. 23-cü ayə əslində bir şeyin mənə şahid olduğunu göstərir. Baxmayaraq ki, Şaul rədd olunmuşdu. Baxmayaraq ki, Şaul padşahlıqdan qovulmuşdu. Baxmayaraq ki, onu şər ruh incidirdi. Amma Davud vasitəsilə Allah ona yenə də mərhəmət edirdi. Yenə də bağışlayırdı. Yenə də ona sakitlik verirdi. Baxmayaraq ki, Şaul artıq Allahdan uzaq düşmüş bir insan idi. Bilirsiniz, Matta müjdəsi axırda bunu demək istəyirəm. 11-ci fəsil, 28-ci ayə. Ey bütün yorğunlar və yükləri ağır olanlar, mənim yanıma gəlin. Mən sizə rahatlıq verərəm. Mənim boyunduruğumu üzərinizə götürün və məndən öyrənin. Çünki mən həlim və qəlbən itaətkaram. Bununla canınız rahatlıq taparsınız. Çünki mənim boyunduruğum rahat və yüküm yüngüldür. Əziz qardaş və bacılar, İsa Məsih yeganə şəxsdir ki, ən çətin anlarda sakitlik və rahatlıq verə bilir. Şaula bu səssizlik və rahatlıq müvəqqəti gəlib gedirdi. Amma İsa Məsihə iman edən şəxslərdə bu rahatlıq, bu əminlik əbədi olacaq. Əgər sən ürəyini İsa Məsihə verib, onu Allahın oğlu kimi qəbul etsən, o zaman bu təsəllini, bu rahatlığı alacaqsan. Qoy Rəbbin ruhu sizi idarə eləsin, həyatlarınızı yönləndirsin. Rəbbin sevgisi sizinlə olsun.